Salam. Hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. Sizləri Səbail rayon Badamdad qəsəbəsi 3-cü massiv daş bazarının yaxınlığından salamlayıram. 3,5 sotun içərisində inşa olunmuş 2 mərtəbə, üstündə mansard, altında da yarı zirzəmi, 4 mərtəbəli, 450 kvadratdan yuxarı yaşayış sahəsi olan bir villanın təqdimatını edəcəm. Biz hal-hazırda həyətdəyik. Həyətimizdə girən kimi avtomatik olaraq darvaza vətəndaşın 3-cü massivi demək olar ki, buradan başlayır. Daş bazarının yanından başlayır. Hamı tanıyır. 3-cü massiv daş bazarına çox yaxın bir ərazidə. 3,5 sot həyət gördüyünüz kimi. Sol tərəfdə söhbətgah inşa olunub. Yanları bağlanmayıb. Gələcəkdə inşallah kim istəsə yanları şüşəmənlə bağlaya bilər. Bu söhbətgahın altında isə, ayağımızın altında 15 tonluq rezerv su anbarı yerləşir. Qəşəy bir təmirə malikdir. Vatandaşda demək olar ki, biz əvvəllər çəkilişlərimiz olub, yenidən başladıq. Qış gəldi deyim və yaxud da, necə deyim, vatandaşda yaxşı bir variantlarımız çıxdığı üçün gəlmişik vatandaşda çəkiliş eləməyə. Söhbətkanın daxilində üzr istəyirəm. Mətbəx mebeli yığılıb, su hövzəsi qoyulub, qaz sobası, qaz çəkilib, hər bir şey qaydasındadır. Evin hər tərəfinə fırlanma olur, evin sağ tərəfinə axıra gedəndə həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı var. Evin birinci mərtəbəsində yerləşir mətbəx, ümumi sanitar qovşağı, qonaq otağı. Yarı zirzəmisində isə yerləşir böyük bir idman zalı. İdman zalından əlavə olaraq kombi otağı, texniki otaq, sauna və başqa bir otaq. Bura ümumi olaraq evin giriş hissəsində olan kiçik bir veranda, teras kimi nəzərdə tutulub, indi isə birbaşa evin birinci mərtəbəsinə keçir. Evin birinci mərtəbəsi bütöv olaraq isti döşəmə ilə təmir olunub, keçən kimi keçid, keçidin qarşısında ayna, bəzənmə stolu, bir də dolab, düz tavana qədər dolab yığılıb, birinci mərtəbənin dəhlizidir. Burada ümumi olaraq birinci mərtəbənin sanitar qovşağıdır, burada duş yoxdur. Unitazdır, bir də moydadırdır. Hə, onu da sizlərə deyim, evin daxilində 4 yataq otağı var, hər bir yataq otağının özünün daxilində sanitar qovşağı var. Evin daxilində demək olar ki, bir burada, 4 orada, bir dənə yuxarıda 5 dənə sanitar qovşağı yerləşir. Üzbəyüz də birbaşa mətbəx otağına keçirik. Geniş mətbəx otağıdır. Mətbəx otağında mətbəx mebeli yığılıb tavına qədər 3 mərtəbəli tam mərkəzdəki geniş, böyük bir ada qoyulur. Bəzi işləri qaldım, inşallah indi son tamamlanma işləri gedir. Əgər əziz və dəyərli izləyiciləri, bu evin qiyməti bugünkü gündə 850 min manatdır. Torpağın da kupçası var, evin də kupçası var. Qazı, suyu, işığı hamısı çəkilib, internet xətti də daimidir. Vatandaşın demək olar ki, 3-cü massivin ən gözəl ərazilərindən birində yerləşir. Buradan birbaşa keçək. Mətbəxin ki, ümumi olaraq giriş qapısına üzbəyüz qapısı, bir də ki, bu qapı var. Hansı ki, bu da biləkən qəfəsindən çıxır bu qapı. Biləkən qəfəsindən həm aşağı yarı zirzəmi, həm də yuxarı çıxmaq üçün biləkən qoyulub. Bura isə qonaq otaqdır. Geniş, böyük bir qonaq otağıdır. Vitraj pəncərə, ön hissə, şəbəkə pəncərədir, söhbətgaha, həyətə, yaşıllığa baxır. Bundan əlavə olaraq burada əkiz, qoşaq qapıları var, hansı ki, ümumi qapıdan girişdə, girişin yanındadır. Hamısı keyfiyyətlidir, bütün əl tutanlar, rüçqalar, keyfiyyətli təmirə malikdir. Trek, çılçıraq və trek işıqlardan və buralardan istifadə olunub, işıqlandırma zamanı mərtəbə isti döşəmədir, bir də ki, evin daxilində sədəf boyadan istifadə olunub. Düşək yarı zirzəmiyə. Suvari deyirlər də buna. Sürahi. Bunlar hamısı gəlib buradadır. İnşallah qoyulacaq yerinə. İndi göstərəcəm. Şüşədəndir. Bura yarı zirzəmidir. Yarı zirzəmi istitmə sistemi hamısı atopilen sistemindəndir. Biləkənin altı bütöv olaraq Wi-Fi, internet xəttləri hamısı bura çəkilib. Buradan keçən kimi evin ümumi texnik otağı burada yerləşir. Boiler sistemi, bütün sistem buradadır. Burada da bir dənə boş otaq var. Göstərmirəm. Çünki burada
otaqlar çoxdur deyənə, çox çəkilişi uzatmaq istəmirəm. Burada idman salonu kimi nəzərdə tutulub, atoplen sistemi çəkilib, gələcəkdə kimsəsə özünə uyğun olaraq, yəni özü üçün istirahət küşəsi eləyər. Burada sauna var. Sauna tam hazırdır. Bir də burada inşallah çəkilib xətləri duş qoyacaqlar. Yəni duş olacaq. Saunadan çıxıb yunanda. Əslində mən təklif eləyirdim ki, bəlkə də bundan sonra eləmək olmaz, çətin olmaz. Burada qəşəng bir dənə hovuz da salmaq olardı. Super olardı, çox qəşəng olardı. Çox qəşəng. Həm də tam yarı-yarıda, tam. İndi isə qalxaq ikinci mərtəbəyə. Tam yataq otaqları olan mərtəbəyə. Biz hal-hazırda evin tam mərtəbə olaraq ikinci mərtəbəsindəyik. Bütöv olaraq yataq otaqları, 4 yataq otağı var, 4 yataq otağının özünün hamısının daxilində sanitar qovşağı yerləşir. Buradan birbaşa dənizə panorama, birbaşa görünür. Dəhliz, dəhlizdə 4, yəni 2 sağ tərəfdə, 2 sol tərəfdə yataq otağı var. Birinci yataq otağı. Daxilində sanitar qovşağı var. Bir bu sanitar qovşağının aksesuarları, duş kabinəsi qoyulmayıb, o da qoyulacaq. Qoyulacaq. Hal-hazırda həyətdədir. Qoyulacaq, əziz izləyicilərimiz. Vatandaş haqqında məlumat verim də mən sizlərə. Vatandaş elə də böyük bir yaşayış massivi deyil, balaca yaşayış massividir. Burada evlər hamısı demək olar ki, 3 sot, 2 sot, 4 sot, balaca sotların içərisində inşa olunur. Ona görə burada bütün evlər hamısı, qonşular bir-birərinə yaxındır. Həm də burada torpaqların qiyməti çox baxa olduğu üçün heç kimi burada sərf eləmir ki, böyük torpaqlarda ev tiksin və yaxud da yaşayış kimi istifadə edəsin. Şəhərə ən yaxın bir ərazidir, yaşayış massividir, həyat evləri, villalar olaraq. İkinci yataq otağı, duş kabinəsi özünün yataq dəstəyi, üzr istəyirəm, sanitar qovşağı. O, buralar qoşulmayıb. Amma qoşulan, o yandı, qoşulub, eləsi var, qoşulmuyor. Vatandaş, ən gözəl, belə deyim də, dənizə panoraması olan, şəhərə yaxın olan villalar massividir. 850 min manat. Bunda sanitar qovşağı var. Bu yandı. Yandı. 4 yataq otağı. Bundan əlavə olaraq sizlərə bir də məlumat verim. Vatandaşda, yəni variant olaraq evlərimiz çoxdur. Bu da ikinci mərtəbə. Pəncərələr sıyırma pəncərələrdir. Hə? HB-ŞB sistemi ilə yığılıb. Baxın belə, açılır, bağlanır. Bu yataq otağında daxilində sanitar qovşağı var. İndi isə qalxaq. Mansardı. Bütün olaraq bir açıq mansard göstərəcəm sizlərə. Onu da sizlərə deyim, baxın, hər bir mərtəbədə bana deyirlər, damafon və Wi-Fi aparatı var. Bu da evin tam üstündə olan bütöv, böyük mansard. Kiçik bir mətbəx, mebeli yığılıb, twistent yığılıb, işıqlandırması, eyvanı, bütöv olaraq şəhərə baxan, görüntüsü olan eyvan. Buradan dənizə panorama, birbaşa dəniz bulvarı. Ayağımızın altındadır. Evin arxa hissəsindən də ki, birbaşa yenə deyirəm, dənizdə görüntüsü var. Onu da göstərim sizlərə.
Xəzər dənizi demək olar ki, hər tərəfdən bu ev vasitəsilə görünür. Əziz və dəyərli izləyicilərimiz, vatandaşlara gəlin. Vatandaşdan ev istəyən bizi ilə əlaqə saxlasın. Bundan başqa da evlərimiz var. Burada iki otaq var. İki otaq. İstirahət otağında iki otaq var. Kim istəsə özünə uyğun olaraq nə istəsə yarada bilər. Hə, bu da üçüncü mərtəbənin Wi-Fi aparatı. Hamısı da özü dörd pillidir. Qəşəl, dörd antinalı. Dəyərli izləyicilərimiz, əziz izləyicilərimiz, çox sağ olun bizi izlədiyi üçün. Biz patandart deyək. İnşallah bu çəkilişlərimizi patandartdan edirik, sizlərə təqdim edirik. Burada kimlərə torpaq, villa, ev lazım olsa, bizi ilə əlaqə saxlayın. Təşəkkür edirəm.